fazladır. Tek gidiş. Oğlum akşam size çiğneyle pantolon beş yapalım. Bir merem sensiz. Bence olmadı. Bu şakkaranlık hayatta söz değil. Eli haray çektim sesin gelmedi. Sen aşağı atamadan kurtarırsan gardan. Gecenin eninde gece keneyi. Yine bağladı. Ben hemen her bir notada hazırım ben. Hazır. Çok güzel. Bu yan sevindici aldı. Hansı manları istiyor? Alın düşmür dilinden, şeçilin düşmür elinden, bu zannelerinden, sen yanında olanda, saadeti görürem, senle verirem, saçlarını hörürem, sen yanında olanda, saadeti görürem, senle aydın da çabuk. Bence olmadı. Bence alınmadı. Sen gene biraz hazırlıklı gelaydın. Bura olabilir ki sen çünkü musiki tutumun çok yakışıklı, güzeldi. Yani karışıklık yoktu seste. Dün tasip bu müsabakayla beni de gel uygun gelmedi biraz. Kabul olmadı. Niye? Verdim benim mesleğim. Hoşlarına gelmedi. Ne sebep getirdiler? Nasılsın? Yani ben sizin imkanlarım ancak mugama döyüyorum. Yani çok üstünlüğü mugama veriyorum. Müsabaka çok yüksek seviyeli gidiyor. Yani burada hiç kimse şüphe eylemesin. Ben kabul olmadım, kesmedim. Burada hiçbir problem hiç kimse yaratmasın. Efsane Hanım. Neci yaşın var? 18, 19 yaşında. Efsane Hanım hem dərzi deyilir, hem gül çiçek toplamağı sevir. Ne istesem okuyabilirim. Ne istesem? Ben Hindistanlara çok bakıram. Hint manası bilirsin. Hint manası bekara diyebilirim. Bir tanesini oku. Barakina kalu ki dünya he dil valu ki barakina kalu ki dünya he dil valu ki haske jiye haske mare hum jaise dil valu ki Nigar Hanım. Bu Nigar'a yakın evde Nigulya deyirler, elə mi Nigar? Neresiniz Nigar Hanım? Çok sağ olun. Mənə elə gəlir ki siz çok güzel okuyacaksınız. Allah korusun. İnşallah. Mütləq. Böyle memnuniyetsiz, ne sizi düşünüyor? Eşterhana giden gemi ben dolur ben dolur. Hey! Eşterhana gemi ben dolur ben dolur. Baba! Dayanıp gelen de yükü ben dolur ben dolur. Aydındır, ben çok dolur, güzel, ben... çok güzel. Mən fikrimi söyleyeyim, benim hoşuma geldi. Mənim de hoşuma geldi. Ve ben hə deyirəm. Mən de hə deyirəm. Mən keçtim, mən keçtim. Təbrik edirəm. Hoş geldin. Çok sağ ol. Selam Hüseyin, necesin? Sağ olsın. O eyvandan bu eyvanım. Aba. O eyvandan bu eyvanım. Yönelmişsen yana ay, yana. Yönelmişsen yana yana. Ayca. Kız beni saldınım sınam. Kız beni saldınım. Ay senin kadar kalın. Bak sen oku, de oku. Oku dayanma. Senden ayrına gelin. Şom avla. Senden ayrına gelin. Senden ayrına gelin. Ay karada. Aşk yetim yetim, ayağımda ne ümitim, ayağımda ne
Dur orada, yavaş al. Bize gel. Çok güzel, çok güzel. Yani sen bunları atıp gelip girip kop ulduz. Sen de olmaz. Aynen lazım sana. Eşen. Kop. Koy otur bir kez. Ayşe ya. Ay Gülnar. Ay kızım. Ay Nadir. Ay Kamil. Ay Gülnar. Ay Tura. Ay İbrahim. Başma pes. Ay Azer. Ay Bala. Bu ifadeler haradadır. Ay kızım. Ay Ardandı kırıltı. Geçti ne zaten abi Kedrabaç. Şaşkan ağlamında gelin. Güne bir şey yapmakta yok. Ben de elimi koydum da karnımı sıkıyorum. Kelmeli misin? Seni bırakmayayım. Bir şey yapmakta yok. Elçin. Beli. Buyur. Elçin. Ses, bu hamsi dediklerim yanı nağıldı. Saçın ucun örmez ver, gülü suda. Piçi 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 piçi. Olmaz akı, ses ver de ses görsün ha. Tamam, Cengiz Hanım. Nefes almak için de. Ben böyle şeylerim, ben böyle şeylerim. Boğaz ve ağız yaralıdı ki bu ses ağızdan çıksın. Başa düşürsen bizim kulaklarda ses girsin. Hoşuna gelir. Yok. Oku boğazından nefes al. Böyle sesini çıkar ağzından. Gidip durma ikimiz kaldık. Tamam. Buyurun Nergis Hanım. Müslümanlar hayatı çönsün. Çöndük. Sol tarafa. Ben hiç kulak asmıram da. Ya. Esneyin okunmaz. Bariz Merlim diyor çönüm çönüm de. Yok, şimdi heyecan başka şeydi. Siz valisiniz, siz yani fıkhtelemiş bir sənətçi kimi gelmişsiniz buna, 69. yıl təvəllüdsünüz. Bura uşaqlar gəlir 16-17 yaşında, onlar da heyecan keçirir, siz o heyecanı keçirir. Mən bilirəm o nədəndir, mən bilirəm nə
nedendir? Çünkü siz öz gücünüze inanmırsınız ve buna da sebepler var. Yok, ben inanırım. Ben inanmasam, ben hiç vakit gelirim. Şimdi benim böyle fikrim belədir ki, yani estradayla sizin sesiniz, sizin tembriniz, sizin okuma tərziniz, okum tərziniz hiç qətiyyən uygun gelmir. Qətiyyən. Özü de xarici okuyursunuz, siz de əsir, vibrasiya müstəsiniz. O həyəcandan. Tembri de, mesela deyim ki, bu tembri her adam tab getirip uzun süre kulak asa bilmez. Ama ulduz öyle şeydi ki, ulduz olan insanlardan, efirlerden, her yerden seslensin. Acı həqiqətdir bu, ama ben bunu size demeliyim. Çünkü kimse bunu size demeli de. Axı, ne görüm, ben hiç okumadım axı hala burada. Siz yani... Sadece həyəcan keçir. Buyurun, okuyun. Popüler estrada musikisinden bir okuyun. Nerede? Mübariz Mermin. Lirik mahnı oku sen. O benim dağıldızım, zerre şefek sanırdım, kime inanmasam da, bir ona inanırdım, kime inanmasam da, bir ona inanırdım. Kabahatin büyüktü, ayetin aşkına. Bu heyecandan gelmir. İnan bu heyecandan gelir. Onu inanmıyorum. Gözleyek bu heyecan kutlansın gelen kutlara. Ben bir restoranda işliyorum. Ben pastaya okuyan müğendiyim. Restoranda işliyorum. Restoranda okumak demek değil ki. Restoranda okumak çok asan. Restoranda bu sefer beni yaparsalar benim kimi okuyan orada restoranı uçurallar. Mikrofonla, ses küyüyle, hara yaşıyla. Siz şimdi solo okuyorsunuz akapella. Sesi harici okuyorsunuz. Azerbaycan'da yeni ulduz tələblərinə sizin ifaçılıq tərzi, sizin bugün göstərdiyiniz uygun deyil. Siz düzgün tələffüz eləmirsiniz. Bu ulduz oxuyanda gülümsəməlidir, ağzını ayırıb açacaq, oxuyacaq. Axı, niyə məcbur edirsiniz biz bunları deyə sizə? İndi mən də prosta alınmır, məzunu istəyirəm. Sizdə prosta alınmır və sabah da alınmayacaq. Yox, həyəcandan deyil, sizin belə imkanlarınız yoxdur. Çövdəkilərə yazdığınız gəlsin, ona xahiş edin. Yox, Nəqiz xan, dövbənin qarşısında siz artıq 12 dəqiqədə dayanmışsınız. Həyəcanınız itmir. Siz sabahları Respublika stadionunun səhnəsinə necə çıxacaqsınız? Bir mənə izah edin istəmirsən başa düşürsən deyirəm. Zordan da gəlin uyğun gəlmiş. Olmadı, olmadı. Olmadı Nəqiz xan, olmadı. Və sorun, tamam, olmadı. Gətir, çağır obisini. Dağlar kızı Reyhan, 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 Alim sen Reyhan, Reyhan, Reyhan. Bir dakika, bir defa gelmişsiniz. Şimdi parik takıp gelmişsiniz. Yok ben gelmemişim. Gelmişsiniz. Siz pariktesiniz şimdi. Gelmişsiniz. Ben siz gelmişsiniz, biz sizi yada saklamışız. Çünki mən həyəcanlıydım. Mən sizə dedim, siz restoranda oxuyan müğənnisiniz. Oxuyum mən restoranda. Yox, mən sizi yaxşı səsinizdən o dəqiqə tanıdım kızım. Belə şeylər deyil eləmək. Siz burada oxuyanlar... Bağışlıydım, mən o qədər həyəcanlıydım. Yox. Mən istəyirəm başa düşürsünüz. Amma siz hər halda bu artistiyə, bu iddiaya bir qiymət vermək lazımdır. Siz o parkı çıxardın, hələ fotocu. Yox, olsun da siz iştirak eləməyəcəksiniz. Çıxardın, parkı problemi yox. Necə olmaz? Bəs belə olar, siz iki dəfə qeydiyyatdan keçirsiniz. Oxuyun. Hər halda oxuyun. Əvvəl idi, axır oldu, həm dəv idi, yad oldu, həyətin ağın oldu, necə məhəbbi. Əvvəl idi, axır oldu, həm dəv idi, yad oldu, həyətin ağın oldu, bu necə məhəbbi. Bu necə məhəbbi. Yalnız və yalnız. Yeni ulduz axtarıq, yeni ulduz. Yox, burada mən ayrı bir şey fikirləşdim ki, yəni burada söhbətlərdən sonra belə bir fikirə gəldi ki, bu şəkil dəyişməlidir. Oldu. Mən hə dedim. Əvvəl Cəngiz xanım. Yaradıcı çıxışa görə. Mən yox deyirəm, yox. İndi
deyirsiniz ki, ha filan şey, filan şey, bunu bırakalım. Biz geçen defa benim çok yaxşı yadımdadır, ben neler demişim, ne demişim ve yerinde demişim. Demişim ki, üst çenesinde kusur var diyen, ona göre onun telaffuzu düzgün değil. Alt çenesi batıktı, üst çenesi kabarıktı. O defa ben heyecanlaştım, ağzıma danışa bilmirdi. 35 yaşı var. Giden sonra ki, olmuşuz bu tarz duyan adamı bir haftada değiştirir, tezeden çok unduz eylemek gayri mümkündür. Kim gelir gelsin, lap Michael Jackson'ın babası gelsin. Ağzım. Sizin sesinizin okumak tarzı, hatta ben dedim ki tembriniz çok can sıkıcıdır, əsəbləşdiricidir. Tam bunu görsen siz yadınızda mesela. Yani ben yüreği ağrısıyla bunu size dedim. Size çünkü başka cür anlatabilmirdim. Ben akırda mecbur oldum size açık, temiz ne var onu diyeyim. Siz yakın evlisiniz ki akıcı adamdı, başı harap olup ben de gelerek konuşmam. Ben yok dedim, yine de yok dedim. Ben dedim, ben dedim. Ben dedim, yok dedim. Ben size yok dedim. Sadece olarak hemen o defa... Hiç vakti yok. Ben ömrüm boyu size demeyeceğim. Siz bir iki gün okuyorsunuz. Burada size mütefessizler diler ki siz geçmeyeceksiniz. Siz sersin gidip bir taraf koysunuz. Gelirsiniz bura. Bu boyda da mübariz mertli sözün olmasın. Kıyılayın. Sanatçı ve heveskar nömresi gelirsiniz. Kim gelir sen onu? Olmadı. Ne? Geçen defa 40 dakika vaktimizi aldınız. Siz bizim əsəblərimizi taraf çektirdiniz. Öyle olmadı. Aynı indi bize faks etti. O da dedi yok. Yok. Siz indiden danışındı. Xayiş edin. Hayır. Onu yaddan çıkardım. Yani, siz mertli bir söz deyin. Maralı bir şey. Çok. Ne bala? Gedin deyin orada hamı parik tapsın. Giyafesini değiştin gelsin. Siz sesden kulağa atın. Ben size çok sağ ol diyeyim. Ben etterim. Sağ olun. Sağ olun. Ben heybim gəlir ki, mən bu cür talantım var, batıram. Sizə elə gəlir, sizin olan... talantınız var. Sizin talant deyən şey T hərfində olan heç nəyiniz yoxdur. Başa düşürsün, mənim indi ürəyim patlayacaq. Ne için axı? Ona görə yoxdur, yoxdur və olmayıb. Sonra da olmayacaq. Ne için? Çox xəyirli. Hacı, çox talantı kızdım. Bugün ilk söhbəsdir. Baksel'in baş sponsorluğuyla yeni ulduz heyecanı devam edecek. Yaşadım dünyada, məni daha gözləmə. Dünyaya gələn gəlib yenə qayıdar. Unutmaram mən, unutmaram mən, səni mən unutmaram. Məni daha gözləmə, görüb yuxumda səni, görməyən gözlərim. Balam, bir dənə sual verim də sənə. Sənə nə vadar elədi ki, sən belə səslən oxuyasan? Niyə belə qərara gəldin ki, bab, bu səslən oxumalısın? Nədim, olan səsim budur. Bab, başqa səs... Sənə danış görür. Danış, məndən danış. Sən burada yazıbsa şəkillər yığıram. Nə şəkillər yığırsan? Serial. Bu görsün ki, serial. Şəkilləri. Bəli. Hansı serialların şəkilini yığıbsan? Klonun. Vəssalam. İndi görsən necə danışsan. Bab, bu səslən oxudur. Vəssalam danışır, sən. Bak hemen sesim var. Evet. Ben iki sesim var. Aa, evet. Sen de... İkincisini de göster. Evet, kardeş, klon arası şekillerini yığırsan sen. Təxminən ben bilim de. Özüme maraqlıdır, ona göre demirəm. Özüme maraqlıdır ben. Yaxşı, deyirsən ikiden. Sizden xahiş edirəm, hele danışmayayım. Yaxşı, öyle danışmayayım. Biz de senden xahiş edirik, hele okuma. Olan. Öz ses. Beni oku. Öz sesini okusam bir. Elin buyur. Azerbaycan, o ikinci sesinden oku. Bir de Azerbaycan demiyor lan. Ben okuyorum. Azerbaycan, odlar yurdum benim. Sen namusum, gayretim, sen vatanim. Sen o biri sesini eşiden adam özünü asmak istiyor. Zazı ben Türkmen'i sokuyorum. Ama o musun sesten?
Esas sesinden. Telefonun başında çaresiz bekliyorum. Bekliyorum ama çalmayacak biliyorum. Yüreğim diyor ki boşuna bekleme. Aramaz gururundan seni çok sevse de her şeye sahip olabilirsin artık. Sen geldin bu 5 dakikayla o 2 günlük 3 günlük stresi sildin bir dakikayla. Ben buna göre sana çok sağ ol demeyi isterim. Bir büyük bir mesele var. Bəli. Sen hemen daha çok ne ki müğənni televizyadan eğlenceli, eğlence sayesinde işlemek məsləhət görürdüm. Ha? Daha o sənə yaxındı. Ne ki burada? Murad müəllim de o sənə. Alo, sənə. Ondansa bu... Mütəxəssisidir ya o sahə. Açıq sənə deyim ki, bu sahə səni gözləyir artıq. Uğurlar sənə, başın var olsun. Çox sağ ol. Teşekkür ederim. Bağlı Zəfərə. Güzel olmazsam, böyle tatlı bakmazsam, kim arar seni, kim arar, kim arar söyle, kim arar, vefasız olanı kim arar, seni bir gün görmezsem içim yanar. Hamir lan git. Alınmadı. Alınmadı. Yok, ses meselesi de öyle, oku terzi. Mənim çox hoşuma gəldi. Yəni səhnə görüntüsü. Ha, mənim o qədər boyum olsaydı valla. Sökərdim. Mən hə deyirəm. Sən keçdin Dəlirlan. Uğurlar sənə. Havay, getdi qaqaş. Oxuyun. Havay. Ay ömrümün yaraşığı, anam mənim de hardasan. Gözlərimin gür işığı, anam mənim de hardasan. Gəl, gəl saadətim, gəl, gəl məhəbbətim, gəl, gəl ülviyyətim, anam mənim, anam mənim. Eyvah. Gəl, gəl saadətim, gəl, gəl ülviyyətim, gəl, gəl məhəbbətim, anam mənim, anam mənim. Eyvah, eyvah. Anam bilir ki, gəlmişsən burası, hə? Ananı oxumsan mı bu mahnını? Arada oxusa, arada biter, onlar belə mahnını oxuyam. İndi televiziyada işidir anası bunu. Öftikmişem, ay hasarım çekmişem, üstünü örtmişem, ay bu gelen göze. Sen perten okuyabilirsin. Ay derya kenarında bir öftikmişem, ay hasarım çekmişem. Sen hemşeri yadında sakla, senin sesin budur. Bu sesle okumalısın da. Bir tane estrada pop musiki okuyabilirsen mi? Zaten çekler. Gece çattı sehere, lay lay dedim şehere. Açılmadı bir kere. Pencerem. Senan ben sana he derim. Sənə hə demək istəyirəm, ancaq ki sən gələn yanı çıxışında, o birində, o biri turda mahnı özünə seçə bilmədinsə, çox çətin olacaq sənin üçün. Sağ ol. Keçdim. Keçdin, təbrik edirik. Sensiz bir günüm olmasın, olmasın inan. Bir dert kimi düşmüşsən, ürəyimə sən. Gecədə, gündüzdə düşünürəm mən. Dözər mi bunlara hər sevən insan? Dözər mi bunlara hər sevən insan? Mən gəl ki, siz estrada musiqisində deyil, pop musiqisində deyil, elə kamera vokal sənətində özünüzü sınasaz da olmalı. Ya vokal məktəbinin bir qanunu var. Nə cür danışırsan elə də oxumalısan. Səns tembri dəyişməməlidir. Sən Rövşənsən də, beləsən də.
nə cür danışırsan, sənin səs tembrin belə də olmalıdır. Özündən damaq registr, baş registr, bu tam başqa şeylərdir orada. Mənə baxan adam mənə həmişə deyir ki, sən səndə heç deməsən ki, səndən bu səs çıxır. İndi mən özümdən asılı deyir, o mənə Allahdan verən səsdir. Mən necə yəni ki, çıxara bilərəm? O səs mənə təbiətən belədir. Həqiqətən uşaqlıqdan mənim üzümə baxan mənim səsdir. Oldu. Yəni bu müsabiqənin şərtlərinə görə sən oxu tərzin uyğun gəlmir. Bariz mənim bu olma. Valla mən belə başa düşürəm. Mən çünki hazırlaşdıran müəllimlərdə ki, hər halda bura məsləhət görübdü gəlmişəm mən. Sizin estrada adiyyətiniz yoxdur. Bəs onda mən nəyə görə estrada bəs deyirlər ki, sən estrada çıxmısan? Kim deyir axı sizə onu? Bütün sənətkarlar. Kimi sənətkar? Sənətkar. Mən onu Allah haqqı kimdir? Bu qədər hazırlaşdıran müəllim əsirci. Mən ağlı yəni ki, çox həyəcan. Ayrı həyəcan. Mənim fikrimcə bu müsabiqədə bəs Murad müəllim, mən muğama toxunmuram ki, deyim ki, bax burada ha-ha-ha-ha-ha eləyirəm. Mən elə eləmirəm axı, Murad müəllim. Bütün hamı deyir, sən estradasan. Salam. Aleyküm. Oy, iki dənə siz ki. Biri de bu. Bir. And Sisters grupu. Təbrik Gəncənin yolları vurma vurmadır. Gəncədə bir qız sevdim saçı vurmadır. Günəşə sən çıxma mən çıxım deyir. Ay deyir, vay deyir. Günəşə sən çıxma mən çıxım deyir. Ay deyir, vay deyir. Günəşə sən çıxma mən çıxım deyir. Əla. Özgən nə var? Başqa. Lirik mahnı olar. Buyurun. Bir ilk baharda sevişdik, nə danışdıq, nə görüşdük. Çox güzel oxuyur. Bu kimin mahnısıdır? Kim oxuyur mahnı? Bilmirəm. Kasetdə işləyirsiniz. Kasetdən götürmüşəm. Saz da çala bilirəm. Var saz burada? Yox. Onda elə bir ifa edin, olar. Cavanlığın ey, məhəbbətin ey, eşkinə. Hey! Armaynan, ay saçlarım, amandı ay balam, amandı ay balam, amandı. Ve sana? Çox sağ olun. Özgən nə bacarsın? Bax, rəqslə oxumaq və s. Rəqslə, bacarsın. İstedadınızı gördüyüm üçün çox gözəl aşıq havalar ifa edirsiniz, çox gözəl şeirlər yazırsınız. Hələ səsim çıxmır, bax. Hələ səsim çıxanda görünə olacaq, mən onu bilirəm. Özün mahnı yazırsan. Bəli, sözləri də musiqisi. Bu... İkisi də özününküdür. Türk dilindədir, bəli, özümə aid. Hə, deməli sən Türk dilində yazırsan. Bəli. Musiqisində sözlərini bəli. Çox gözəl. Səni bəndən olmaq, almaq. Karışı
çıkmak gibi seni benden almak, almak var ya beni bensiz bırakmak gibi seni sensiz yaşamak bana zehir zindan olur. Beni sensiz bırakmak sana günah isyan olur. Ben sevdimse gülüm seni, sensiz bana haram olur. Ben sevdimse gülüm seni, sensiz bana haram olur. Böyle sevda yaşamadım, aşka huzur bulamadım. Seni benden kopardılar, bense sana doyamadım. Seni benden kopardılar, bense sana doyamadım. Vakt vardı, cemaat otururdu burada. Vakt vardı, biz neyse karar kabulüyoruz. Şimdi hamısı kocalıp gidip, nereden bileyim sen dururam. Oktay, Faik! Mübariz benim kışkırıram ama. Hiç gibi işte bilmirem. Tekem burada. Yok, ben telefonumu vereyim. Ne lazım olsa zeyn olur. Yakşı azizim. Biz sen çok dinledik. Dikkatle dinledik. Biz şey. Hatta öyle bir terki dünya olduk sen okuyanda. Çok sağ ol. Sadece olarak senin bu okuduğun mahnı yeni ulduz meyarlarına sığmır. Ama bir daha... şey var Sekavet. Onu da yattan çıkartma. Ben her yerde. Sen uğurlar arzulayım. Bütün bu müsfeyet yüzler adından. Uğurlar sana. Sağ ol. Sağ ol. Sağ ol. Pişmanlık olmasın verdiğin karar. Kalbinden geçen her neyse et. Yolun açık olsun verdiyse karar git. Yüreğinin apardığı yere git. Beni yobutacak hatiren var. Sen yaşatacak her öten bahar. Yolun açık ben olsun. Ben beste, git. Necə? Ya siz hə deyirsiniz? Hə. Hə, Mühəngiz xanım. Mən də hə deyirəm. Murad müəllim. Hə. Burada. Nə yaxşı. Oxuyam, oxuyam. Sağ ol. Şagird! Şagird! Bir oyun çıkardasın sonra biz... Sen niye böyle sevgileşimsin? Vatanı sevmek, yani o kalbinde olan istiliği vatana çattırmak, onunla diyor ki kışkırasın. Adın neydi? Leysan. Leysan kimin okursan bu? İstirirsen. Ve Leysan, bir de bir sen ne okşuyor azizim bu? Komşular ki dalaşır, yukarıdan ki su bırakırlar eve çıkır diye... Böyle mi olur mu? Öyle mi? Yumuşak. Olur başkasına. He, ama dalaşma. Elə ki, qonşu gilə bayram payı aparırsan. Qafı açıldı. Bu bayramın günü. Və sən dedin, buyur. Məni atıb, atıb getdin əzizim. Mən bu axşam unutulmuş bir kəsəm. Dost itirmək hər ağrıdan ağırdı. Bir gecədə qara saçım ağardı. Əlidə bir qədər şərab səni əvəz eləmir. Əsrətli xatirələr səni əvəz eləmir. Şəkillərdən baxışım
Səni əvəz eləmir yastığımda gözyaşım Səni əvəz eləmir Alınmadı İkiniz bir yerdən, yani qəşəng. Sən eynəyə çıxart, görək də ki, siz oxşuyursunuz, yoxsa yox bir bu. Oxşuyurlar, əşək. Oxşuyurlar, əlində çatırlar. Yəni, o nə də yaraşır? Valla, papağı qıdar, papağı qıdar. Bir yerdən oxuyur, əkiz sıqısı. Şey, yox. Yox, kim böyükdür?